Ağcabədi rayon Muğanlı kənd sakini Muradova Güllər Əlağa qızı kanalımıza ərzi ilə müraciət edərək dərdini danışdı. Baxın, bu gördüyümüz acınacaqlı evdə hal-hazırda gələcəyin iki əsgəri böyüyür. Onu deyim ki, həqiqətən acınacaqlı bir vəziyyətdir. Gördüyümüz bu evdə, bu ailə ilə birlikdə ilanlar da yaşayır. Bir sözlə, az yaşlı uşaqların həyatı təhlükədədir. Uşaqlar bizim gələcəyimizdir. Bizim məqsədimiz gələcəyimiz olan uşaqların yaxşı yaşaması, dövlətimizə və millətimizə layiqli bir vətəndaş kimi böyüməsidir. Muradova Güllər Əlağa qızının sözlərinə görə dəfələrlə Ağcabədi rayon icra orqanlarından kömək istəsə də vətəndaşı aldadaraq yalan vədlər verərək get gələ salaraq incidiblər. Belə bir həyatı yəqin ki heç kəs arzulamaz. Baxın, gördüyünüz bu ailə bu vəziyyətdə yaşayır. Xalq dövlət üçün, dövlət xalq üçün olmalıdır. Biz inanırıq ki Azərbaycanın imkanlı şəxsləri, o cümlədən dövlətimiz bu ailəyə köməklik əlini uzadacaq, əlindən gələni əsirgəməyəcəklər. Ümidini yalnız bizim kanala bağlayan ana prezidentimizə müraciət etdi. Mən Ağcabədi rayonu Muğanlı kənd sakini Muradova Güllər Əlağa qızı. Sizə müraciətim odur ki, mənim dolanışığım yox, evim eşiyim yox. Kəs gəl böyüdürəm xəstə, yoldaşım müharibədə olub, ayağında qəlpəsi, heç ara, hara müraciət eləyirəm, mənə baxan yoxdur, pul tələb eləyirlər. İcra hakimiyyətinə zəng eləyirəm, müraciət eləyirəm, mənə deyirlər, pul gətir, pul tələb eləyirlər məndən. Deyirlər, ged anan dolanır, anam da rəhmətə gedib, yoxdur, mənim bir imkanım yoxdur, ilanlarla oynaşıram. Kim pul təkir verirsiniz? Orada. Kim? Orada oturan adım bilmirəm kimdir, oğlan idi. Nömrəsini almışdım, zəng eləmişdim. Ma deyir, pulun var, dolanışıq var. Yoxdur, yoxdur. Gətir, ver deyir, sonra pensiyaya çıxardıq. Neyniyək biz, nə tər eləyək? Özüm xəstə, ürəyim xəstə, uşaqlarım sudur qalı, imkanım yoxdur. Ma kömək eləyin, sizdən artıq dərəcədə xahiş eləyirəm. Ma yardım eləyin, kömək eləyin. Sizdən kömək istəyirəm. Mən dolanışacağım yoxdur. Ma deyirlər, get torpaq əyib becər. Mən 50 sotla neyniyənəm? Əkə bilmirəm, becərə bilmirəm. Yoldaşım müharibədə olub, heç ara yazılmıyıb. Döyüşdüyü yer yazılmıyıb, ayağında qəlpəsi. Gedirəm pensiyaya çıxardım, deyirlər bir belə pul gətir. İmkanım yoxdur mənim. Sizə qurban olun, başınıza dönün. Mən iki əsgər böyüdürəm. Bugün sabah əsgər verəcəm. Mənim imkan, kömək eləyin, imkanım yoxdur. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Zəng eləyirəm icra hakimiyyətinə, deyirəm, ma iş verin, ma köməkləyin, ma bir iş yeri verin, ma deyirlər ki, Atena. Atena da deyirəm, uşağım xəstədir, gedə bilmirəm, deyir, sağ Muğanlıdan Atena aşmayacağım ki, say iş açacağım. Xoşun çəkir işdə, xoşun çəkmir işdə mi? Mən neyiniyim indi, nətər eləyim, ma bir yol göstərin, ma bir köməkləyin eləyin. Hara tərpənirsən puldur. Mənim özüm xəstəyəm, uşağım xəstədir, gedib 5 manat gətirə bilmirəm. Mənim özüm ürək xəstəsiyim, gözüm görmür, ürəyim ağrıyır, yoldaşım xəstə, o qədər mehdərlə əlləşir, ruhu xəstədir, gecə sabahcan baltayla, bıçanla əlləşir bu adam. Ma köməkli eləyin, sizdən artıq dərəcədə xahiş eləyirəm, cənab prezidentimizdən, birinci xanımız Mehriban xanımdan, artıq dərəcədə xahiş eləyirəm, bugün sabah kəskər verəcəm mən, ma köməkli eləyin, ma yardım eləyin. Mən heç kimin təsiri altında danışmıram, mən ilanlarla əlləşirəm, mənim balalarım acıdır, susuzdur. Hara gedirəm ilan çıxır. Mənim eşimi, mənim gücümü görsəniz, vallahi mənə yazığınız gələr. Yoxdur imkanım. Neyiniyim bəs, mən hara gedim, nə tər eləyim? Bir yol göstərin, mən də dolanım. Madə bir imkan yaradın. Dövlət tərəfindən nəyisə bir maddi cəhətdən alın. Sosial ala bilmirəm. Sosiala gedirəm, deyirlər, 6 ayını ver mənə. Nə, 190 düşmədi mənə. Bu hökumətin verilən 190 da düşmədi ki, balalarımı saxlayam. Mənim uşaqlarım nəyini yalın, başa çıx. Yox deyə hissadım. Mən gedib oradan buradan yalvarıb yaxarıb uşağıma çörək alıram. Yoxdur, işləyə bilmirəm. Yoldaşımın iş qüvvəsi yoxdur. Kömək lazımdır. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Bir ana kimi, bir bacı kimi, bir kətçi kimi, bir yoldaş kimi mənə kömək eləyin. Ateşin yandırmadığı İbrahimi, quyunun boğmadığı Yusifi, bıçağın kəsmədiyi İsmaili qoruyan Rəbbim, bizim Azərbaycanımızı da qoru.